Hoş gördük. Deməli, bugün kəsir ədədləri onluq sistemindən ikili say sistemini keçirməyi öyrənirik. Bu üsulla nəinki ikili say sistemini, digər say sistemlərinə də keçirmək olar. Əgər 8 deyə keçiriksə, bu əməliyyatları 2 yox, 8 ilə edirik. 16'lığa çeviriksə, 16 ilə. Bu, aydın məsələdir. Kəsir ədədləri çevirmək üçün onun tam hissəsini ayrıca İkili sistemə və ya digər sistemə keçiririk. Kəsir hissəsini ayrıca. Tam hissəni adi tam rəqəmləri keçirdiyimiz kimi, məsəl üçün 75-dirsə, 75-i ikiliyə, ikili say sistemini necə keçirirsə, o qayda da edirik. Bu, aydın məsələdir. Vergüldən soldakı hissə tam hissədir. Biz nə edirdik? İkiyə bölürdük. Məsəl üçün, ikili say sistemini keçirmək üçün. O zaman deməli, 75-i bölürük 2-yə, axırda 1 və yaxud 0 qalana qədər. Kəsir hissəni isə 2-yə vururuq. Əgər ikili say sisteminə keçiriksə, kəsir hissəni keçirdiyimiz say sisteminə vururuq. İndi biz, deməli, 75 tam 1243-ü ikili say sisteminə keçirmək üçün 75-i ayrıca olaraq 2-yə bölüb hesablamalıyıq. 243-ü isə 0 tam 243 kimi götürüb, 2-yə vurmaqla hesablanmalıyıq. Ona görə, gəlin, 0 ilə olan bir kəsir ədəd götürək, onu çevirək 2-liyə, ikili say sisteminə. Burada nə edirik? 0 tam 1482-ni belə yazıraq. 0 qalır xəttin solunda, kəsir hissə qalır xəttin sağında. Vururuq 2-yə. Vuraq 2-yə. Alınan rəqəm 4, 6, 1 yadda 8, 9. 0 tam 964. Yenə alınan ədədi vururuq 2-yə. Nə alınır? 8, 2, 1 yadda 18, 19, 1. 1 tam 1928. Bundan sonra yenədən 2-yə vururuq. Ancaq bu dəfə sol tərəfdə biri alınarsa, bu biri elə qəbul edir ki, sıfırdır. Yəni, indi 1 tam 1928-ə yox, 0 tam 928-ə vurma əməliyyatını eləyəcək. Bu zaman nə baş verir? Eyni ilə gedirik 6, 1 yadda 4, 5, 9-a vuranda 18, 8 yazırıq bura, 1 keçir bura. Davam edirik, 2-yə vururuq, 6, 12, 1 yadda 10, 11, 1 yadda 16, 7, 1 yadda. Yenə 1 qaldı bu tərəfdə. Yenidən 2-yə vururuq, 4, 2, 14, 1 yadda bir tərəfə keçir. Sual olacaq ki, bəs biz bunu nə zamana qədər vurmalıyıq? Deməli, belə bir şərt var ki, kəsir hissəni çevirərkən ikiliyə bəzən dayanmadan gedə bilər. Ona görə müəyyən bir hissədə özümüz dayanırıq. Bu, müəyyən dəqiqliklə çevrimə adlanacaq. Yəni, mən bunu belirleyeyim. Müəyyən bir dəqiqliklə çevrilmə adlanacaq. Biz böləndə 75-i 2-yə tərsinə gedirdiksə, alınan rəqəmləri tərsinə götürürdüksə, indi isə yuxarıdan aşağı yazacaq. Bu, rəqəmin özüydü, 0 burada nəzərə almırıq. Alınan nəticələri. Deməli, 0 tam 482 onluqda bərabərdir. 0 tam 0 1, 1, 1 və s. ikili sistemdə. Bax, belə asandır. Yəni, bu tərəfdə 1 alınırsa qalır, amma yenə də 0 kimi onu nəzərdə tuturuq və müəyyən həddə qədər özümüz davam edirik.